Yəni ola kod niyə adlamaslıq gərək. Kod niyə adlasaq, hər daim çərkəşəm. Şun üçün kodda köprak praktik geçiş gərək. Uzaq xantərlədik mi, fakat şu yoldan geçiş gərək. Mənə yüzümü aytmam basalaram, mənlə ulu, apam, əkəmlərə indi bildirən etiraz. Ünni saxada gələcək yox, ünninəm saxa babamı mən işitməyəm mən də batqanla. Kin, ola gəlib ma aytqan, səndə ümit kət də balam dək. Özüm gələcəkini görüb bildim, şübhə təsirlər saxasından. Mən bir yerə gəlməsəldim, həyəcanlandım. Apadır Xuda şükür, sayf açıb biləmən. Duam, Məhəməstan indi, ülke Məhəməstan, adi sayfanı biləmən. Mənə gələcəkdəki rejələrim şu, bir de datada həmmə kursunu ürgənə fəst aydıl. Şu, 3 aydan kengi 4 aylık imtihan kursundan okuş. Kim mənə gələcəkdəki rejəm aşağı atanamla həcə yeriş, həm də özüm Google ya ki Yandex kampanyasında işləş.